Sevinç xanım, deməli İlham Əliyev də, hökuməti də bizi dinləyirlər, baxırlar bizim proqramlarımıza. Biz neçə ildir ki bu barədə danışırdıq? Əvvəlcə 9 noyabr 2020-ci il üç tərəfli bəyanatı veriləndə İlham Əliyev bir səhvə yol vermişdi. O məqamda ki, Laçın dəhlizinə adekvat olaraq Zəngəzur dəhlizi də alınmalıydı, Ermənistandan onun razılığı alınmalıydı. O məqamda İndi ya diqqətsizlik eləyib, ya hansısa bir səhv yanaşma olub, o zaman, o gecə Zəngəzur dəhlizi həmin o üç tərəfli sənədə düşməyib. Laçında dəhliz yazılıb, amma bizim üçün, deməli, Naxçıvana gedəcək kommunikasiyaların açılmağından söhbət gedir. Bu, İlham Əliyevin şəxsən özünün səhvidir. Və ona görə də sonradan o Zəngəzur dəhlizini biz alacağıq, diplomatik yolla olmasa, zorla alacağıq deyəndə biz ona irad tutduq ki, sən məqamı qaçırmısan. O fürsət ki var idi. Özün deyirsən ki, Ermənistan kapitulyasiyanı qəbulləmişdi. İndi sonradan bilinir ki, bu kapitulyasiya deyildi. Amma hər halda həqiqətən Ermənistanın olduqca bir dar məqamı idi. Qaçırdı ordu. Demək olar ki, 25 minlik bir hərbi hissə. Demək olar ki, Ermənistan ordusunun tamı, 80% əsir düşə bilərdilər. Belə bir vəziyyətdə Azərbaycan əlbəttə ki, Ermənistana nəyi desən qəbul etdirə bilərdi. Nəinki indi. Deməli, o məqamda Zəngəzur dəhlizi də kaş ki, Ermənistana qəbul etdiriləydi. O edilmədisə, sonra biz izah elədik ki, artıq beynəlxalq hüquqla Ermənistanın ərazisi hesab olunan, tarixən vaxtı ilə bizim olubsa da, amma bugün dünya tərəfindən Ermənistan ərazisi hesab olunan ərazidən biz zorla dəhliz ala bilmərik. Dünya buna imkan verməz. Biz bunu bu efirlərdən danışdıq. Amma İlham Əliyev neynədi? Həmin o insanların milli hisslərini coşdurdu, adı müxalifət olan bəzi qruplar da ona bu işdə yardımcı oldular, insanların başını qatdılar, Zəngəzuru belə alacaq, Zəngəzuru belə fəth eləyəcəyik. Aha, indi deyəsən başa düşüblər ki, bu alınmadı. Ondan sonra biz növbəti çıxış yolunda biz dedik. Dedik ki, bir halda ki, Zəngəzurdan Laçın dəhlizinə adekvat, ona bərabər dəhliz bizə Ermənistan vermir. Və vaxtında Azərbaycan rəhbərliyi də o fürsəti əlindən verib ki, Ermənistanın o ən zəif məqamında, nəyin baxasına olursa olsun, atəşkəs olsun məqamında onu Ermənistandan ala bilməyib. İndi çarə odur ki, biz Laçın dəhlizinin statusunu bərabərləşdirək Zəngəzurda o kommunikasiyaların açılmasına. Yəni siz bizə əgər öz ərazinizdən dəhliz vermirsinizsə, onda biz də verdiyimiz dəhlizi çeviririk, eləyirik sadəcə yol. Orada nə eləyirik? Özümüzün nəzarət buraxılış məntəqəmizi qoyuruq. Bizim orada sərhədçilərimiz və gömrükçilərimiz otururlar. Və biz ölkəmizə gələni, gedəni görürük, nəzarət edirik. O zaman təbii ki, Zəngəzurdan, həmin o yoldan keçən mallara, yüklərə Ermənistan tərəfi də nəzarət edəcək. Və təbii ki, orada bizim deməli, həm də Azərbaycanın sərhəd buraxılış məntəqəsi olacaq. Eləcə də, əlbəttə ki, Laçın yolundan, artıq dəhliz olmayacaq yolundan, həmin o Corsa gedən yolun üzərində, əlbəttə bizim də nəzarət buraxılış məntəqəmiz olmalıdır. Ermənistanın da olmalıdır. Ora bir dövlət sərhəddidir. Yəni o sülh məramların dırnaqarası, Rusiya sülh məramlarının yaratdığı vəziyyət müvəqqəti bir vəziyyətdir. Onlar çıxıb gedəcəklər. Biz onları yola salmalıyıq. Sonra nə olacaq? İki qonşu ölkə var. Aralarında dövlət sərhəddi var. Qarabağ da Azərbaycanın ərazisidir. Deməli, sən Ermənistandan Qarabağa gəlib getməkdən ötürü nə etməlisən? Azərbaycanın sərhəd buraxılış məntəqəsindən keçməlisən. Sənin qeydiyyatın olmalıdır. Biz uzaq başı onu üzərimizə götürürük ki, sizin Ermənistanın Qarabağa, Qarabağdan erməni əhalinin Ermənistana gediş gəlişinə mane olmayacaq. Amma qanunları pozacaqsınız deyə bir öhdəliyimiz yoxdur bizim heç kimin qarşısına. Bunu da biz təkidlə hökumətə dedik ki, indi çarə Laçın dəhlizində də Azərbaycanın sərhəd buraxılış məntəqəsini təsis eləmək, orada Azərbaycanın sərhədçilərini, gömrükçilərini əyləşdirməkdən ibarətdir. Hətta bu Laçın yolunda ekoaktivistlərin adı ilə
kampanya başlayanda, o aksiyalar başlayanda da biz bir neçə dəfə dönə dönə dedik ki, bu musmus deməkdən selə Mustafa'nı bəri başdan demək lazımdır. Necə yəni ki, orada ekoloji problemimiz var, burada nə bilim hansısa təbii sərvətlərin istismarında səhvə yol verilib. Açıq demək lazımdır ki, biz sərhədimizə nəzarət eləmək istəyirik. Bəli, biz sərhədimizə nəzarət eləmək istəyirik. Bu bizim haqqımızdır. Mən yaxşı xatırlayıram ki, axırıncı müsahibələrimizin birində elə belə də ifadə elədim ki, biz çıxıb mərd-mərdanə deməliyik ki, biz sərhədimizə nəzarət eləmək istəyirik və mən inanmıram ki, dünyada kimsə bizə deyəcək ki, yox, sizin sərhədinizə nəzarət eləmək hüququnuz yoxdur. Nəhayət. Deməli, bizim bu qədər, 2 ildən artıq davam edən səylərimizdən sonra İlham Əliyev bu fikri dilə gətirdi. Gec də olsa heç olmamaqdan yaxşıdır. Və bu fikri dilə gətirdi, indi bunun üzərində israr eləmək lazımdır. İsrar eləmək və həm də onu artıq təmin eləmək lazımdır. Həm də bunu artıq dünyadan necə tələb eləyəcəksən? Bunu Paşinyandan tələb eləmək lazım deyil, Avropa Birliyindən tələb eləmək lazım deyil. Bunu Rusiyadan tələb eləyir və gedib artıq o nəzarət məntəqəsini yaratmaq lazımdır. Bu bizim ərazidir. Biz ərazimizdə bunu yaratmalıyıq. Rusiyaya bu deyilməlidir. Nəhayət o təpər tapılmalıdır. Rusiyaya deyilməlidir ki, Zəngəzurla bağlı dəhliz ala bilmədiniz. Ermənistan bu sahədə güzəştə getmir və mən də bir tərəfli qaydada güzəştə getmirəm. Torpaq mənimdir. Sən müvəqqəti olaraq burada sülh məramlı kimi gəlmirsən ki, biz bir-birimizlə savaşmayaq. Amma sənin ixtiyarın yoxdur. Mənim bir ərazimi, sərhədimin 5 kilometrini Azərbaycanın yurisdiksiyasından çıxardasan, məyər bizim konstitusiyamıza yazılıb bu, hansısa bir adamın imzaladığı bir bəyanatdır. Heç parlamentdə də təsdiqini tapmayıb. Həmin o sərhəddə bizim yurisdiksiyamız təmin olunmalıdır. Azərbaycan hakimiyyəti, indi bax o eko aktivistlərin aksiyaları ilə bizi dünyada çətin vəziyyətə salmaqdandırsa, onları yığışdırıb, Sərhəd qoşunlarının və gömrük komitəsinin bir postunu aparıb qoymalıdır Azərbaycan Ermənistan sərhədində həmin o Laçın yolu keçən ərazidə. Gelib qoymalıdır orada bir postunu. İlkin birinci mərhələdə hələlik orada bir hansısa bir xırda bir dəmir konstruksiyadan ibarət olan nə bilim bir balaca bir vagon qoymaq olar. Orada bizim postumuz başlansın, sonra da yavaş-yavaş o postu düzəltmək olar. Bunu artıq bu bizim özümüzün hüququmuzdur. Biz bu hüququ heç kimə verməmişik. Və bunu sadəcə tətbiq eləmək lazımdır. Ona görə də hesab edirəm ki, biraz gec olsa da nəhayət İlham Əliyev etməli olduğu, deməli olduğu sözü dedi. Və yeri gəlmişkən, əziz həmvətənlər, biz bəzən burada uzun uzadı ölkənin problemlərindən danışanda, çıxış yollarını göstərəndə bəziləriniz deyirsiniz ki, biz niyə görə bu barədə belə danışırıq ətraflı şəkildə? Bizim müxalifət olaraq vəzifələrimizdən biri də bundan ibarətdir ki, biz axı dövlətimizə, millətimizə bağlı müxalif qüvvələrik. Bizim dərdimiz hakimiyyətə gəlmək deyil ki, bizim əsas arzumuz, missiyamız xalqımıza xidmətdir. Və həm də ictimai rəy yaratmaqla, hökumətin üzərində baskı qurmaqla, hökuməti düzgün istiqamətli addımlar atmağa sövq eləməkdir. Və bu günləri mən deyə bilərəm ki, əlbəttə bu tək bizim deyil, ölkənin müxalif düşüncəli insanlarının, o cümlədən azad mətbuat təmsilçilərinin, o cümlədən müstəqil ekspertlərin 2 ildən artıq davam edən səylərinin nəticəsidir ki, biz o rəyi yarada bildik, biz Azərbaycan hakimiyyətini məcbur etdik ki, bu konstitusion hüququmuz tətbiq olunmalıdır. Açıq-aşkar bütün dünyanın qarşısında deyilməlidir ki, biz Laçın koridorunda öz nəzarətimizi yaradacağıq və o da olacaq hər yerdə olduğu kimi bir yol. İki dövlətin arasındakı sərhəd də o yolda olacaq, tətbiq olunacaq, bunu çəkinmək lazımdır etməyə və dərhal icrasına başlamaq lazımdır.